Azərbaycanın keçmiş vergilər naziri Fasil Məmmədov dəfn edilib. Mərasimdə sabiq nazirin ailə üzvləri, yaxınları, dövlət rəsmiləri və ictimaiyyət nümayəndələri iştirak edib. Mərhum Yasamal qəbirsanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Məmmədov noyabrın 3-də Türkiyədə müalicə olunduğu xəstəxanada dünyasını dəyişib. Onun ürək çatışmazlığından vəfat etdiyi bildirilib. Xatırladaq ki, Məmmədov 1964-cü ildə anadan olub. O 2000-2017-ci illərdə vergilər naziri vəzifəsində çalışıb.